Ay İlham Əliyev, bu xalqı niyə bu günə qoydum? Artıq cəmaat bədənini satır, zapçast olmaq istəyir. Vallahi də billahi də deyirəm ha. Artıq yığışdırırlar o adamları. Xüsusi şəbəkə var İlham Əliyevin. Kim harasını satmaq istəyirsə İlham Əliyevin o şəbəkəsinə müraciət edir. Hər rayonda, hər şəhərdə artıq o şəbəkə var. Xüsusilə o şəbəkəyə məktəblər, direktorlar, ən əsas texniki peşə məktəbləri, ali məktəblər, texnikumlar, daxil olmaqda universitetlər, bu direktorlar baxır və həkimlər. İlham Əliyev orqan alverçisidir. Bax, mən demirəm, ha, bunu Türkiyə mətbuatı deyir. Bax, Türkiyə mətbuatı qəzetləri yayır, ala baxın. Aygün ola belə dillağını qaldırma şəkili də var, ha, Aygünün. Onu da qoyublar, baxın. Artıq məlumatlar yayılır Azərbaycan xalq artisi Aygün Kazımova barəsində. Həmin Türkiyədəki ünlü şəkilini də qoyublar. Səmimi bozulan, bulunan modaçı Ramaz, nə bilim, kimisə Fuhuş şəkləsinin. Yəni bir şey söhbət belə çıxır ki, deməli, humanitçilik üçün gətirilən qızları $1000 zənginlərə hazırlandığı təsbit evində Aygün Kazımovun şəklini qoyublar. Bu tutamı Krasavçı köyünə, bilmirəm harasına mənə görə. Amma hər halda indi hər kəsin öz əlbəttə ki, zövqü var. Fövqəladə Hallar Naziri. Mən başa düşə bilmirəm. Türkiyə qəzetləri yayır ki, Aygün Kazımova stilist yapardı qızları Türkiyədə insan alveri çetəsindən əlaqəlidir Aygün Kazımova və qızların hamısını ora daşıyır. Belə bir abırçılıq olar mı? Ümumiyyətcə, deyilən vətənlərim, ümumiyyətcə, belə xalq artisti olar mı? Belə xalq artisti olar mı? Bu nədir? Bu nədir? Bu nədir? 100% İlham Əliyev bununla da yatıb. Mən deyirəm, İlham Əliyev bununla da yatıb. Buna bax, buna nəyə oxşuyur bu? Harada piyanolu bunu çəkdiriblər? Bu nədir? Yəni buna baxanda röyə mamış oxusa da röyə bundan abırlıdır. Nədir bu?